Sumqayıt şəhərinin inkişafı gözlər önündədir. Hər keçən gün şəhər daha da inkişaf edir. Təksə mərkəzdə yox, nisbətən kənar ərazilərdə diqqət mərkəzində saxlanılır. Aziz Zeynalabdin qəsəbəsində aparılan abadlıq quruculuq işləri buna bariz nümunədir. Qəsəbənin Hacı Zeynalabdin parkında sakinlərin istirahəti üçün hər cür şərait yaradılıb. Nümunəvi məhəllədə isə bütün yaş qruplarında olan sakinlər düşünür. Burada uşaqlar üçün atraksiyonlar, idman qurğuları quraşdırılıb. Həmçinin yüksək keyfiyyətli və zövqlə hazırlanan oturacaqlar və çardaqlar qoyulub. Mikayıl Müşfiq küçəsi başdan-başa yenilənib. Səkiyə asfalt döşənib, bardürlər yenilənib. Fərdi yaşayış evlərinin divarları suvanaraq, xoş əhval ruhiyə yaradan rənglər də boyanıb. Bir müddət əvvəl təmir bərpası aparılan Şəhidlər Parkında isə artıq işlər yekunlaşıb. Park əsaslı təmir olunub, 20 yanvar abidəsi yenidən qurulub. Hasarlar yenilənib, işıqlar quraşdırılıb, yerə tamet döşənib. Sumqayıt şəhəri günü-gündən gözəlləşir. Parklar salınır, təmizlik işləri gedir, asfaltlar döşənir, dam örtükləri vurulur, bloklara qapılar salınır. Bütün bu işlər bizim qəsəbəmizdən də yan keçmir. Görülən işlərə görə ölkə prezidentimiz cənab İlham Əliyevə minnətdarlığımızı bildiririk. Şəhidlər Parkında yerləşən Qarabağ şəhidləri və Mikayıl Müşfiq küçəsində uzaldılan Böyük Vətən müharibəsi iştirakçılarının xatirə abidələri də yenidən qurulub. Əraziyə çəmənlik örtüyü salınıb. Abidələrin ətrafı abadlaşdırılıb. Abadlıq işləri çox gözəldir, göz qabağındadır. Bütün sakinlər həqiqətən görülən işlərdən razıdır. Şəhidlər Parkı çox gözəlləşibdir həddindən artıq. Həm təmizliyinə fikir verilir, həm abadlaşdırmasına, bütün hər şeyinə fikir verilir. Bütün bu görülən işlərə görə Prezidentimiz İlham Əliyevə böyük təşəkkürümüzü bildiririk. Elvin Qudrətov, Şəmsistan Fikrətli, İlbrus İsmayılov, Dünya TV.